Azərbaycanın rayonlarında martın 25-i günün birinci yarısında, 26-sı günün ikinci yarısında qərb rayonlarından başlayaraq 27-ci səhərədək hava şəraitinin ara bir yağıntılı olacağı, dağlıq rayonlarda qar yağacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Mərkəzi Aran, Dağlıq Şirvan, Lənkəran, Astara bölgələrində yağıntıların leysan xarakterli olacağı, şimşək çaxacağı dolu düşəcəyi ehtimalı var. Qərb küləyinin 15-20 metr saniyədək, 26 gündüzdən 27 səhərədək, ara 1-23-28 metr saniyədək, ayrı-ayrı yerlərdə 30-35 metr saniyədək gücləneceği gözlənilir. Çaylarda sululuğun artacağı, Böyük ve Kiçik Qafqazın ve Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın ve sel keçəcəyi ehtimal olunur.